ən böyük fəxr elədiyimiz oldu ki, bizim prezidentimiz dünyada məşhurdur, dünya qəbul edir, dünya onun sözünü eşidir. Valla. Dünya belədir ki, bəziləri qəbul edir, bəziləri... Eləmir. Eləmir, amma əsas odur ki, biz istədiyimizi eləyək. Vallahi. Çünki biz haqq yolundayız. Bizim başqa ölkələrin torpağında gözümüz yoxdur. Üçün də yoxdur. Düzdür. Zəngəzura. Zəngəzura da əlbəttə ki, qayıdacaq. Amma Türk yolu ilə. Mən demişəm, məni bəziləri itham eləməyə çalışırlar. Mən dedim ki, biz ora tanklarla yox. Biz minik maşınla qayıdacaq ora. Necə ola biz? Bizim əsrlər boyu vurduğumuz məkandır.